Griezmann, Osman Dembele, Dembele, Messi, Lionel Messi, Griezmann ve fantastika, fantastika, fantastika. 39. dəqiqə ve Qazaq aşıqları Naxçıvan Əlincə Qalası oyununda Naxçıvanlılar hesablarsan ki fərqi azaldırlar ve bu ikinci sənin daha maraqlı, daha gərgin, daha inanılmaz Vahid Əfəndiyev həm Cavid Qurbanov. Ve budur, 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 budur. Mane axır ki maçın 70-ci dəqiqəsində Əlincə Qalasının müdafiəsində boşluq taparaq hücumu dəqiq məntiqi zərbə ilə başa çatdırdı. Elə mən fikirləşmək istəyirdim ki birinci hissəyə müqayisədə ikinci hissədə komandalar bir qədər aha burada Lengu. Allah salla sol sağ cəhətdən Neftçala Dənizlərin hücumunu başlayır. Firmino, Firmino Mane istiqamətində Mane qapçıyla üzbə-üz qalır zərbəsi və Ter Stegen-i məğlub edir maçın 77-ci dəqiqəsində. 77-ci dəqiqəsində Lənkəran qəhrəmanlarının qapısından daha bir gol keçirilir və Neftçala Dənizləri Verratti, Ander Herrera, Mbappe, ona da çevirici zərbə vurmağa imkan vermədilər. Məhz indi, məhz indi, məhz indi. Aferin Kylian və ideal zərbə ilə topu yaxın 9-luğa bir də baxaq. Tirin altına göndərir bu topu tutmaq. Mendy, Fernandinho, Agüero, Agüero qarşısında bir futbolçu sıyrılır zərbəsi və 6-cı dəqiqədə Agüero komanda yoldaşına divar paslaşmasını aldı və dəqiq zərbə ilə topu oy çox güzel. Birazdan hələ ki bərabərlik qolu üçün meydan sahibləri irəli atılmağa barədə düşünürlər və topu meydanda saxlayırlar. Qapıya zərbə olacaq bu Fernandinho zərbə. 1-1-1-1 Kevin De Bruyne maçın 75-ci dəqiqəsində axırı mən dediyim vaxtda da bərabərliyi bərpa elədi. Təkrar bir də baxaq. Bəli, burada qapıçıya heç bir şans vermədi. Minyo, Mane, Mane, Wijnaldum, Skandar, Wijnaldum, Mane, Mane, Tomu kimi ötürəcəyini baxır. Bu da gol! Bu da gol! Bu da gol! Köhnə şəhər axşalvarları maçın uzatma dəqiqələrində. Bu ötürəcəyini Messi ilə Sarabia. Tələsmir, yavaş-yavaş addım attım. Barmaq barmaq ilerleyir və ötürməsin etdilər. Bu episodda isə Neymar. Artıq Neymar da bu oyuna öz tövbəsini verir. Təsəvvürən 3 gol hər 3 hücumcu fərqlənir. Bu isə bu üçlüyün bir-birini gözəl anlaması deməkdir. Həm burada Di Maria fərqlənir.